Sayın dinleyenler, programımızın konağı siyasi faal Əjdər Tağızadə ilə İran-Azərbaycan münasibətlərindəki gərginliyi danışacaq. Əjdər bəy, bu son vaxtlar, son həftələrdə hər iki tərəfdən çox sərt mesajlar verilir. Məsələ nədən ibarətdir? Çox təşəkkür edirəm bəy, bütün dinləyiciləri, əziz azərbaycanlıları salamlayıram. Bildiyiniz kimi ki, Azərbaycanda dövlətin istiqlalı bərpa olarkən və Azərbaycan dövləti özünü demək ki, istiqlalını əldə edəndən sonra, dövlət yaranandan sonra Tehran rejimi Azərbaycanın istiqlaliyyətini demək ki, Türkiyədən, Pakistandan sonra hər zaman da belə olub, çox belə nə deyirsiniz, mennominlə qəbul etdi. Amma açıqcasına deyək ki, Tehran rejimi heç zaman Azərbaycanın, yəni bu siyasi ədəbiyyatı, fars ədəbiyyatını, tarixini, bunun diplomasiyasına baxanda Azərbaycana, özəlliklə Qafqazlara baxışları başqa bir şeydir. Bu fərq etməz. Pəhləvi sülaləsi dönəmində də, indiki bu rejimdə də bunlar heç bir zaman Azərbaycana və Qafqazdakı ölkələr və hətta Orta Asiya və bir zamanlar Rəfsəncani və bunların önündə gedənləri söyləyirdilər ki, Sovet dağılandan sonra burada bir ideoloji və otoritə boşluğu əmələ gəlibdi, həm Orta Asiya, Qafqazlarda biz gərək bunu dolduraq. Və bu haqda da bunların qalaq-qalaq kitabları vardı. Xarici İşlər Nazirliklərinin serial kitablar və özləri institutlar yaratdılar və kitablar yazdılar və reklamlara başladılar. Əlbəttə, bu fikri də yürütmək üçün bu dini də, məzhəbi də kullandılar və mühümatçılığı çalışdılar ki, bütün bu yeni istiqlallarını bərpa etmiş Türk dövlətlərində bunu yerinə yetirsinlər. Özəlliklə Azərbaycanla bunlar üçbaşlı oynayırlar. Və elə bu günlərdə də görürüz, mətbuatda yazırlar ki, ay Sovet dağılanda gərək, bunu da demək ki, elə yoldan keçən mətbuatçı sokaqdan, küçədən keçən yazmır. Bunların rəsmi qəzetlərinə gedir. Gedir və hətta bu günləri o Rəfsəncanını ki, həyatını dəyişib, əlbəttə bəllidir nəsil, onu da demək ki, qaralayırlar ki, Rəfsəncani o dönəm izin vermədi ki, biz demək ki, ruslar gedəndən sonra Qafqazları özümüzə qaytaraq. Yəni, bunların elə belə fikirləri var. Yəni, bu da rejimlərin dəyişilməsindən asılı deyil. Hər rejim gəlsə, İran adlanan yerdə fikir budur, bu cürdə qalırlar. Və bu günlərdə mətbuatda da geniş gedir. Azərbaycanın əgər Ermənistan məsələsindən, Qarabağ məsələsindən qurtarsa, onda demək ki, Azərbaycanın güneyin məsələsi Azərbaycan Cumhuriyyətində, Bakıda və rayonlarda yenidən əl ovlanacaq. Tehran rejimi əsas məsələlərdən biri budur ki, bundan çox çəkinir, bundan çox qorxur. Əjdər bəy, İran İslam Respublikasının əsl qorxularından söz edirsiniz. Amma İran İslam Respublikası nə deyir? Yəni, oradakı o Zəngəzur dəhlizi ilə bağlı qayğıları mı var? Və ya başqa narahatlıqları mı var? Nə deyir? Onu bir eşidənlərimizi anladın. Ondan sonra siz deyirsiniz, yox, bunun əsl qorxuları başqadır, onları da danışarıq. Burada demək ki, bu savaş sazişi noyabrın 10-da imzalanmadan öncə belə bəzi onun detayları çıxmışdı da, mən başı deyirim orada da, detayları söhbət olunurdu. Yəni, bu təhcə demək ki, Madrid protokolunda da belə söhbət olunurdu. Bunu Tehran rejiminin siyasətçiləri, onun demək ki, siyasi korpusu və xarici işlər naziri, bunlar bilirdilər. Belə bir söhbət var. Yəni, Laçın dəhlizi və Qarabağda olan ermənilərin İrəvana gedib gəlməsi, Ermənistana gedib gəlməsini nəzərdə alıla və o birisi məsələlər bir tərəfə, bir də ki, bu Zəngəzurdan bizim o yol açıla, gediş-gəliş, kommunikasiya, buna Rus da maraqlıdır, buna Türkiyə də maraqlıdır. Yəni, bu bölgə, baxmayaraq ki, Sovet dağılıb belə, ancaq hələ də bu qaranlıqda qalır bu bölgədə. Yəni, böyük bir projələr burada. Yəni, misal üçün, burada 600 milyard dolarlıq. Bu yuxarıdan da gələndə, aşağıdan da gələndə İpək yolu var. Bunu da Çin təklif edir. Bu hər yandan gəlib keçsə də, indi burada bir nə deyirsiniz, bir yarış Tehran rejimi görür. Gətirə bu apara özündən, hətta məsələn bu Taliban məsələsindəki bu günləri Tehran rejimi xoş üz göstərir Talibana, bu qanlı düşmanına. O da məsələn bu İpək yolunun bir başınçıya oradan gəlsin və yaxud bir geniş yol açılsın. Üstdən də gələndə bu Xəzər dənizi. Ya axırda gələcək bu neynəsin Zəngəzurdan və o yolundan keçsin Türkiyə və Rusiyanın dəmir yolu Tehran rejimi və bahanə də budur ki
Əgər buradan, demək ki, gəlib getsə bu Zəngəzurdan belə yol getsə, Azərbaycan gələcəkdə gücləndikcə Zəngəzur Azərbaycanın tarixi topraqlarıdır. Ondan sonra burada Rusun, FSB-nin nəzarəti əskiləcək, erməni burada nəzarət edə bilməyəcək, keçəcək Azərbaycanla Türkiyənin əlinə və burada Türk dünyası məsələsi var və bunların özlərində yenə başqa bir proje vardı ki, oradan, yəni Zəngəzurdan, bizim tarixi topraqlardan Ermənistana, Ermənistandan Gürcüstana və Qaradənizə. Belə bir projeleri də var Rusiya ilə belə, yəni belənci bir projeleri də var ki, çoxdan da bunu söhbət edirlər. Əzər bəy, İran eyni zamanda bir də deyir, biz orada sərhədlərin dəyişdirilməsini istəmirik, bundan narahatıq deyir. Nədən bəhs eləyir? Elə məsələ buradadır. Yəni, söylədim ki, burada 130 kilometr Azərbaycan indi öz topraqlarında qayıdıbdır, sərhədlərini qurur, polis mərkəzini qurur, orada demək ki, gümrüşünü qurur, orada sərhəd qoşunlarını gətirir. Hələ də bu da bunları ağrıdır. Yəni, bu 30-100 gedir də bunların siyasi mətbuatında bizlərdəki o xeyri izləyirik. Bu sərhədlər qurulduqca bunlar narahatlıq çəkir. İndi Azərbaycanın hesab eləyin ki, bu sərhəd məsələsi Azərbaycanın başı qalır deyə indi gedir, astaca-astaca bu işi çox belə mədəni formada qabağa aparır. Buna erməni də razı olubdur. İndi də bunlar deyirlər ki, nə olsun ki, orada biz demək ki, 6 kilometr özdə deyirlər. Nə olsun ki, oradan biz keçirik və demək ki, maşınlarımız gedir gəlir. Yox, sən burada bir dəfə sərhədi pozursan, Gorus Çavanda keçirsən, bir dəfə pozursan. İkinci dəfə gedirsən Ermənistana təzədən Laçın dəhlizindən Xankəndinə və ta Xocavəndəcən Əsgərana kimi gedirsən. Bir də demək ki, torpağı pozursan. Nəyə görə ehsandır bu məyər? Bu günləri, bu həftə içində də baxın, görün Ermənistana necə əmr eləyirlər belə və Azərbaycanla da istəyirlər bu iş görələr. Azərbaycanın güclənməsini bunlar görmək istəmirlər və görə də bilmirlər. Bunların danışıqlarına baxın. Əcər bəy, indi İran İslam Respublikası o dəhliz məsələsini dilə gətirirlər. Azərbaycan-Türkiyə münasibətlərinin dərinləşməsinə, Türkiyənin bölgədəki nüfuzunun artmasından narahat olduqlarını, Azərbaycanın İsraillə münasibətlərindən narahat olduqlarını, bu yük maşınları məsələsi, hərbi təlimlər məsələsi, bunların nə qədəri bəhanədir, nə qədəri gerçək qayğılardır o başqa tərəfə. Amma bunların xaricində İran tərəfindən verilən mesajların nə qədəri iç siyasət istifadəsi üçündür? Baxın, bu çox vaxtında görürsən, bəzi ölkələr də öz daxili problemlərini çözə bilmir. Hətta bunlarda demək ki, çeşidli etap çalışırlar ki, vədələrdən. O qədər vədə verirlər, bugün ki, Tehranda çıxan bugün ki, əsas qəzetlərdən, yəni dövlət yanlı qəzetlərdən yazır ki, bu İran adlanan yerdə son belə demək ki, atanmış prezident. Hə, bu da demək ki, nə qədər vədə verəcək? Nə cür vədə verəcək? Bu doğal, hətta misal üçün valyuta ilə bağlı deyirlər ki, yaxşı da bu vədə vermişdi, istat olmadı, indi valyuta, dolar baş alıb gedir üzü yuxarı. Yəni, bunlar ekonomik bir çözüm yoxdur burada. Yəni, bunun yəni, özləri deyirlər. 45% bunda demək ki, inflasiya vardır. Yəni, burada demək ki, burada çox sıxıntılar var və heç zat da eləmirlər. Hesab edin ki, bunların milyonlarca işsiz. Nə bilim ki, milyonlarca nə deyirsiniz, bu yoluxdurulubdur, nə Tiryəkə, Əfyuna filana. Milyonlarca demək ki, insan satışı vardır burada İran adlanan yerdə, özləri deyirlər. Yəni, misal üçün, əgər bir məmləkətin baş kəndində özləri də deyirlər ki, Ümmülqəray İslamın bura ədalətlidir, yaxşı. Bəs bu Tehranın Behişti Zəhradan Həsənabadda o boş qəbir sandıqlarda yatan adamlar, gecəliyən adamlar nə? İndi onlar da demək ki, beçaralar dərbədər olub. Çünki niyə? Bu son zaman COVID-in 5-ci dalğası gələndə bu dəfə, yəni bu təhcə bir məsələ deyil və bir də bir şey var. Məsələ budur ki, Tehran rejimi hər tərəfdən həsrə alınır. Baxın, Əmman dövlətidir ki, Əmman dənizinin kənarında Əmman dövlətidir. Həm Amerika ilə, həm də İsraillə yaxşı münasibətləri var. Yaxın zamanda orada da İsrailin səfirici açılacaq. Bəhreyndə açılıbdır, Əmarətdə açılıbdır. Qatar ilə demək ki, münasibət xoşdur, bu hələ İsraili deyirəm, ha? Yəni, burada məsələ, Ərəbistan özü çəkilib qarağa və bunları demək olar ki, Ərbildə
Yani İsrail'in ve Amerika'nın en güçlü sefirlikleri haradadır? Erbil'dedir. Geçen hafta gördünüz de Erbil'de İsrailler bayrak çektiler, halay çektiler, onları davet edildiler, münasebetler hoşlasın. Ve biraz sonra orada demek Bağdat'ta itiraz da olsaydı sonra da yattı gitti ve bunların İsraillerin Erbil'deki ve günde de günde her gün bildiğiniz gibi şale çekenler, kule çeş deyirler. Minlerce adam, minlerce adam. Gelir gedirler, on binlerce adam gedir Erbil'e yük aparır getirir. İndi bunlar Azerbaycan'ı karalayırlar ki, demek ki ya İsrail devletinin yolu bu Tehran'ın sokaklarında Fəxrizadəni, ondan sonra Netanzi, geçen hafta 10 gün bundan qaba Kərəzin içinde, Kərəzin kənarındakı o İnqilab Qvardiyasının o demek ki dronlarının mərkəzi vırılanda çeşitli yerlerdir. Bunu ben demirəm ki, bunu Əhmədi Nəcad da özleri de deyirler. Her gün İsrail her vaxt deyir, vırır, kəsir aparır ve demek olar ki, hatta geçen hafta götürdü bunların jeneralarını da, götürdü apardı. Her yanda isteyip bu işi görür. Suriye'de de eləyir. Yani bu günleri deyir ki, İsrail ay Azerbaycan getirdi, getdi. Əməldə de görsendi ki, ve bu gün de görsənir. Azerbaycan devletinin pulu var, var. Bu günleri bakın görün ki, Azerbaycan devletine dəstək verənler kimdir? Türkiye'dir, bəli. Pakistan'dır, bəli. Bu məsələyə Üzbəkistan da qatılır. Bu məsələyə Gürcüstan da qatılır. Bu məsələyə ən belə demək ki, ilginci budur. İtaliya da qatılır. İtaliya nəyə görə? Dünəndən görün qazın qiyməti dünyada Rusiya nə qədər qaldırdı. Azərbaycanın tanabın borular gedib dayanıb İtaliya. Qış qarşıdan gəlir, soyuq da olacaq. Avropa qarant alır Azərbaycandan ki, bu qaz gələcək, bəli, vardır gələcək. Petrol gelecek, bəli gelecek. İsrail gelir Azerbaycan'dan, gaz alır, başka ülkeler de alır. Azerbaycan prezidenti de 44 günü savaştan sonra dedi. Dedi biz silah alıyor, pırımız var. Bunu Katar da alır, Emirat da alır, Azerbaycan da alır. Ejder Bey, indi bu gerginlişlerin İran tarafından verilen mesajlara bakanda muhalif gruplar arasında da aslında Azerbaycan'a ve Türkiye'ye karşı çıkışlar ve mesajlar görülür. Bu mənada məsələni necə dəyərləndirirsiniz? Biz bilirik bunlar nədən qorxurlar. Baxın, Ərəb silahla ayaqda. Qırırlar Ərəbi, Ərəb də geri oturmur, Ərəbin də nəfəsini qırıblar. Nə qaz verir, nə işıq verir, nə su verir, nə iş verir, nə aş verir, nə çörək. Hər məşələ savaşladılar. Və Bəluçu ki məhv eləyiblər, da çörəyi də yox, suyu da yox, Bəluç ayaqda silahla qudarmır. Demək ki, bunun Azərbaycana gəldiysə, Azərbaycanda bir böyük hərəkat var ki, qutarsın bunların əlindən. Hətta bunlar özlərinə yapışdırdığı, ancaq onların da həmişə axırına çıxıblar, bu kürtlər də. Kürtlər də bıraxılacağı silahını bunlara tərəf döndərəcəklər. İsrail orada onlarla əlaqəsi 1000 dəfə Azərbaycandan artıqdır. Hara gedəcəksiniz?